Belki de teleidman çerçeğinde bundan hoşbeh hadisi olabilmez ki Azerbaycan İtalya görüşünü şerh edesen. Amma var Azerbaycan futbolcularının milli komandamızın istihdakiyle Avrupa Çempiyonatının final merhalesinin bir görüşünü şerh etmek. Bunun içinse bugünkü oyunda güzel netice kazanmak lazımdır. Mahmud Qurbanov. Top Azerbaycan futbolcularında kalır. Samir Aliyev suretli ilerleyir. Bir kadar topu geriye ötürür. Emin Ağayev topu İtalyanların cerme meydançasına ötürür. Lakin ötürme bir kadar dakik olmur. İtalyanlar 1936 yılda Olimpiya oyunlarının galibi adına da layık görürler. Fabio Cannavaro İtalyanın Parma klubunun uzun iller futbolcusu olup ve bu yıl o İtalyanın Inter komandasına transfer olunur. Qurban Qurbanov topu kabul edir. Ötürmesi dakik olmur. Rəşad Sadıqov, Emin Quliyev, Rəşad Sadıqov topu kapıya vurmaqla zərbə. Rəşad Sadıqovun zərbəsi dəqiq olmur. Azarkeşlər bu hücumu alqışlayırlar. Əlbəttə İtalyanları tez-tez belə epizodlarda narahat etmək lazımdır. Epizodun təkrarını izləyirsiniz. Sadıqovun zərbəsi dəqiq olmur. Samir Aliyev, Mahmud Qurbanov gözəl ötürmür. Samir Aliyev sürətlə eləyir, ötürməsi dəqiq olmur. Azərbaycan Milli Olimpiya Komitəsinin prezidenti millət vəkili İlham Əliyev də bugünkü görüşü Respublika stadionunda izləyir. Kamal Quliyev, Emin Quliyev topu bir qədər geri ötürür. Rəşad Sadıqov. Mahmud Qurbanov. Sevinci bəxş edə bilərdi. Emin Quliyev. Gözəl zərbəydi. O qapıcı Buffon'un irəli çıxdığını görərək topu onun başı üzərindən qapıya tərəf vurur. Lakin zərbəsi bir qədər dəqiq olmur. Təkrar izləyirsiniz. Az qal Azərbaycan futbolçuları hesaba çıxardılar. Bir daha bu təkrar izləyirsiniz. Emin Quliyevin zərbəsi bir qədər dəqiq olmadı. Komandamızı qoldan xilas edir. Epizodun təkrarını izləyirsiniz. Qurban Qurbanov topu sol cinaha ötürür. Bu cinahda isə Samir Əliyev irəliyir. Samir Əliyev. Gördüğünüz kimi məharətlə komandaların müdafiəsini keçməyə çalışır. Top yenidən Azərbaycan futbolcularında qalır. Emin Ağayev topu İtalyanların cərmə meydançasına ötürür. Qurban Qurbanov! Qurban Qurbanov yenə gözəl oynayır. Sürətlə əksuzma kesmə olar. Mahmud Qurbanov topu sol cinaha ötürür. Samir Əliyev gözəl oynasa da Qibyaçı özünü yetirir və topu bir qədər geriyə qapıcı Buffon'a ötürür. Emin Ağayev. Bu episodlarda diqqətli oynamaq lazımdır. Tomazi topu ələ keçirir. Və indi hakim bildirir ki, top Azərbaycan seçmə komandasının qapısına vurulur. Azərbaycan müdafiəçiləri bu episodda kobud səhvə yol verirlər. Emin Ağayev sol cinahda topu itirir. Tomazi topu qəbul edir. Sürətlə sağ cinahla irəliyir və topu cərmə meydançasına ötürür. Komandamızın kapitanı Tərlan Əhmədov topu qapımıza vurur. Görürsünüz topu necə idarə edir. Topu sol cinaha ötürür. Koko. Kramarenko topu çıxır. Bir yerin ötürməsi dəqiq olmur. Qurban Qurbanov. Samir Əliyev. Qurban Qurbanov. Küncdən zərbə. Vagif Sadıqovun künc zərbəsindən taktik gelişməz belə idi. Lakin Azərbaycan seçmə komandasının qapısını Dmitri Kramarenko qoruyor.
Yayında Azerbaycan futbolcuları yine sağ cinahtan hücuma geçirdiler. Kurban Kurbanov topu tanıların cermine verin sahte oturur. Lakin Samir Aliyev'in zərbəsi dəqiq olmur. İtalya seçmə komandasının ehtiyat oyuncular skamyasında olan futbolcular da size təqdim edilen Francesco Toldo, qapıçı Mark Giuliano, Massimo Otto, Luciano Zauri, Massimo Ambrosoni. Kamal Guliyev topu kabul edir, sürat ilerleyir. Kapıya doğru zərbə, lakin zərbəsi həmiş olduğu kimi zayıf və dəqiq deyil. Tomazzi. Bir yeri topu İnzaghi götürür, İnzaghi'nin zərbəsi bir qədər dəqiq olmur. Samir Aliyev gözəl driblinglə Ambrosoni'nin aldadı, sürat ilerleyir. Yenə də zərbəsi güclü olmur. İsə yenə də Samir Aliyev sürətlə irəliləyir. Rəqibin bir neçə müdafiəsini keçir. Hakim bildirir ki, bu epizodda qayda pozulur. Alessandro Del Piero. 2-0. Olmaz, çünki Del Piero bu cərmə zərbələrini ustalıqla yerinə yetirir. Bir daha vurulan qolların təkrarını izləyirsiniz. Emin Ağayev topu çox güman ki İtalyanların cərmə meydançasına ötəcək, lakin o topu bir qədər geri götürür. Samir Aliyev, Rəşad Sadıxov. Kamal Guliyev, Emin Guliyev. Yine Azerbaycan futbolcularında kalır. Emin Guliyev. Ruslan Musayev. Hakim çok güman ki Ruslan Musayev'e sarı bərəqə gösterecek. Bəli. Taktikasına göre İtalyanlar 3 dəfə dünya çempionatına sahib olublar. İmam Əliyev sürət irəliyir. Topu sağ cinahı ötürür. Kamal Guliyev. Emin Guliyev topu yeniden Kamal'a ötürür. Xəta kimi bayrağını qaldırır və bildirir ki, bu epizodda Koko qaydanı pozur. İndi sağ cinahdan İtalyanlar növbət hücumlarını təşkil etməyə çalışırlar. Gattuso sürətli irəliləyir və indi gördüyünüz kimi Emin Ağayev daha bir topu qapımıza vuracaqdı. Tərlan Əhmədov. Daha doğrusu bu zərbəni Kamal Guliyev yerinə yetirdi. Və budur görüşü idarə edən hakim oyunun sona yetdiyini bildirir.